Yazda ilkbaharda ən əsas baxılası məsələlərdən biri demək, qutuların təmizlənməsidir. Yəni, olmazın olmaz işlərindən biridir bu. İndi mən sizə qutunu bu qışlamaq üçün olan qutudur. 7 ramkadır. Artıq tüsüdən istifadə eləmirik. Dediyim kimi, çəkotu yağı, çəkotu dəmləməsi, şərbət. Böyle bir spirey düzəldirik. Bunu eləyəndə həm arı sakitləşir, həm onun iyonu sakitləşdirir, həm şərbət onu sakitləşdirir. Yəni, arı agresiv olmur. Belə. İndi buna baxaq. Sizdən bir yerdə. Üstdən şirə vermişəm bir neçə dəfə, amma bu dediyim şirələrdən də kaşaşdat bir qatılmış şirələrdən vermişəm, yenə verəcəm onunla. Sadəcə hələ açıb baxmamışam. Demək, bu ramka yarım ramka yedir, qışdan qalmışdı, içərisində çıxartmamışdım. İndi bu erkək gözü toxuyublar və deyəsən, erkək toxumu da qoyulub bura, südlənib də içərisi. Yəni, belə ramkaların olmağı məsləhətdir, mühümdür, gəniyə qarşı mübarizə. Yəni, kim ki kimyəvi dərmanlardan istifadə eləmir, belə boş ramka, axırıncı ramkaya boş ramka qoyub, erkək gözü toxutdurub, erkək gözünü ləğv eləməkdən əsaslı mübarizə aparmaq olur arayın, gənələrdən. Bu artıq görürsünüz, toxuma işləri gedir. Bu hissəsini yeni toxuyublar bunlar. Və erkək toxumlar da qoyulub, burada görsənir. Kamerada görsənir, görsənməz bilmirəm. Südlənənlər də var içərisində. Bu tərəfdən də görünür, şanın təzə toxunduğu görsənir burdan. İndi bunu yerini həm genəldirik, həm də bu işləmə qutusu idi. Qutunu dəyişirik, təmiz qutu qoyuruq, təmizlənmiş qutu qoyuram. Yəni, bu arılara xeyirlək kömək eləyir, onların işini azaldırıq. Burada da artıq toxumdan çıxan da var, çiçəklər də var. Bax, belə cənə. Təzə toxum da var, köhnə toxum da var. Yəni, bu vaxtda araya ancaq məsləhətdir ki, kaşaşdat bir verilsin, çəkotu dəmləməsi verilsin. Mən vitamin vermirəm və heç kimə də vitamin məsləhət görmürəm. Çünki vitamin maya dəyəri qaldırır, ehtiyac yoxdur vitaminə. Bunların gətirdiyi çiçək tozu ilə özü vitamindir. Camat bunların çiçək tozundan yığır, vitamin kimi istifadə edir. Amma bəzən ağrıçılar çiçək tozu, yəni araya vitamin verirlər, ehtiyac yoxdur, məncə ehtiyac yoxdur. Yəni, mənim bu şəxsi qənaətimdir, şəxsi fikrimdir. Kim nə tərz deyir, Allah fikrinə xeyir versin. Amma əlavə xərclər eləyiblə, maya dəyəri qaldırıb, baha işləmək olmaz. Çalışmaq lazım ki, maya dəyəri aşağı düşünəmişəm. Demək, 4 ramka qoymuşam, 4-ündə də toxum da var, bala da var, çiçək tozu da var. İndi hələ ki, ana rastıma gəlmədi. Burada, burada. Bu spreydən bıraq. Ha, ana buradadır. İndi aşağıda çəkən ana. Çəkə bilirsən. Qüsü. Ana, səfərin özə bakvas nəslindən olmalıdır. Daha indi yaşı 2 olmalıdır.
Ha, demin 5 ramka koyduk. 5'inde de bala var. Bu 6'ncıdır. Bu ancaq baldır, şirədir, depolarıdır. Önce bu gödək ramkadır. Çox güman ki bunun altına bunlar dalaq verəcəklər. Dalaq göz, erkək göz olacaq. Biz de yine onu koparacağız Allah korusa. Bu da divar ramkasıdır, qara ramkadır. Burada bal qalıbdır. Bu qədər yenə bunu qoyuruq bura. Dermanı yedim sonra. Bu kutunu da çinçek. Hələ çox bulaşıq yoxdur. Yəni belə dar qışlama üçün belə qutuları olanda, yəni yazda da qutu təmiz çıxır. Elə çox bulaşıq almır. İndi obrusu qutularda mən sizə göstərəcəm. Obrusu qutularda çox güman ki bulaşıq çox olur. Bunları sıxlaşdıraq. Bu qutunu götürək. Bunu çəkək tərəfə. Çubuydu oradan. Hı. Hə, bir dənə də dəstək veririk bunlara, köhnə. Ballı ramka var, onu verirəm bunlara. Ərbağan olaraq da açdığıma görə onlara şah hədiyyəsi verirəm. Şərbətini də verək, üstünə örtək. Yandır. Geçsən. Şişəsini de koydu. Yeni qeyd edin ki, koyduğumuz şişə kaş əştət birdir. Yani bir, demek 2 litr pesoğa, litr yarım şişə, su töymişik, şişə alınıbdır. Həmin şişəyə hər litrdən 35 gram kaş əştət bir olmaqla qatmışıq və həmin şirədə qoyuruq bunlara veririk. Yəni bu da kifayət edir. Üstünü örtürük, bağlayırıq. Bundan sonra bunu belə deyək də yaz baxımı qurtardı. Sadəcə əlavə istədikcə ramkalar veriləcək, yeri genişləndiriləcək, üst verəcək. Çox güman ki. Artıq 3 8 il, 8. Və ya 2 ramkadan sonra ya bundan sonra üst verilecek buna. Şimdi havada nasıl olarak? Hava yaxşı olsa 8 ramkadan sonra üstün verilmeye yaxşıdır. Məsləhət ki üstü verilsin. Bu kadar.